Bu yaş, bu demokrat adam, dediğimiz beyanatlarda seslendiren adam, NATO ile hatta biz üzvlüğe danışabilirik diyen adam, birdenbire çevrildi, oldu dünyanın en diktatör, en azılı bile diyeyim, diktatörlerinden biri. Nice oldu Birdenbire olmadı. Yani bu? o uzun bir prosesin İnsaf hak neticesi. verildi mi Yani yoksa hakimiyette mi? onun hakimiyetten kenarlaştırılmaması, onun hakimiyette kalması, onun avtoriter idareçilik sistemine Rusya cemiyetinin, hususuyla onun etrafında olan adamların göz yumması, orada normal bir azad metbuatın olmaması, demokratik cemiyetin olmaması, hakimiyet bölgüsünün hayata geçirilmemesi, bütün bunlar netice itibariyle onun özü hakkında çok yüksek fikre düşmesine getirip çıkardı ve aslında Putin güya Rusya'nı xilas etmek ve Rusya'nı inkişaf ettirmek, Rusya'nı yeniden fövqəli devlete çevirmek hedeflerine karşısına koyduğunu beyan etse de bütün sahelerde o bunun tamamıyla aksine nail oldu. Ve hele bu prosesin sonu değil, proses bundan sonra da devam edecek. Putin muharebeye başlayanda konkret hedefler ilan etmişti. 5 hedef ileri sürmüştü. Bu hedeflerden biri denasyonalizasyon, Denasifikasyon. demilitarizasyon, Ukrayna'ya yani NATO'nun sərhədlərinin irəliləməsinin qarşısının alınması, Donetsk, Lugansk əhalisinin ve ümumiyyətlə Ukrayna'da yaşayan Rus dilli əhalinin müdafiəsi. Ve bu Lugansk, Donetsk'te güya genosid türetmiş şahsların cezalandırılması. Yani konkret olarak 5 teklif ileri sürmüştü. May ayının 14'ünde Solovyov'un verilişinde Rusya'nın Amerika Birleşmiş Ştatları'ndaki sefiri Antonov çıkış edir. Deyir ki, muharebe başlayarken onun məqsədləri aydın değildi. Deyir ama indi aydınlaşıb. Onda məqsədlər aydın değilmiş. Yani aydın olmayan, eğer bir devletin Bir Amerika Birleşmiş Ştatlarındakı səfiri, yani diplomatiyanın esas adamları adeten mesela Amerika Birleşmiş Ştatları kimi, Avrupa İttifakı kimi mühüm yerlere səfir gönderilir. Deyirsə ki, müharibə başlayarken onun məqsədləri aydın değildi. Yani bunun özü görün ne kadar büyük bir neticeler çıkartmak için olan bir informasiyadır. Yani neticelere aydın olmayan bir müharibəyə başlamak Nece başlama ve bu olur? Evet. müharibənin neticesinde on binlerle insanın hayatına son koyulması, onlarla şehrin, yüzlerle kentin dağıtılıp tamamıyla sıradan çıkarılmasında neticelenen bir dağıtıcı bir müharibəyə başlamasının özü Putin'in bu meselelerde alakadar hansı seviyede olan bir devlet hadimi olduğunu gösterir. Yani bazı fikirler var ki güya Putin güçlü devlet hadimidir, Putin güçlü siyasetçidir. Asla bile Bu değil. muharebe ortaya koyuyor. Yani Kere değil en azından. bilirsiniz, mesela dünyanın en demokratik, inkişaf etmiş devletlerinden biri mesela Finlandiya'dır. Finlandiya'nın prezidenti kimdi? Meşhur şahs değil, öyle değil mi? Yani Finlandiya prezidentini Bir. herkes tanımaz. Siyasetle meşgul olan tanıyar, jurnalist tanıyar, birbaşa Finlandiya'nın alakası olan adam tanıyar. Ama Belarus'un prezidentini herkes tanıyır. Tamam. Kim Çen Ün'ü hamı tanıyır. Yani bu o demek değil ki eğer kimse çok tanıyırlarsa, kimse adı çok çekilirse o güçlü siyasetçidir. Mesela Finlandiya kimi bir devleti Avrupa'nın en firavan yaşayan halkı olan bir devletin prezidentini hiç kimse tanımırsa demek değil ki o zayıf siyasetçidir, zayıf devlet kadimi. Siz devlet kadimlerine bu şekilde, siyaset kadimlerine bu şekilde yanaşmak lazım. Kesse herkes dünyada kan izini kurtaran dahi odur, yer Odur üzünde. Bunu gelir. Hüseyin Cavit deyip. Yani Allah'ım. kan töküp at çıkaran bir rehber olmak hattı götürdü Putin. Ama neticede neye nail oldu? Bakın, bir neçe hedef dedik de, 5 hedef dedik. Bunun azı ikisi İngiliz dilindedir. Demilitarizasyon, Denaz. denatifikasyon. Bu sözleri demek çetindi diye, ümumiyyətlə son dövrlerde o sözleri işletmirlər. Ve bunlar yat sözlerdir, bunlar İngiliz sözleri. Bundan başka, təsəvvür edin, Qərbə müharibə elan edir. Qərbin Rusya sərhədlərinin yaxınlaşmasına karşı çıxaraq, on binlerle adamı ölüme gönderir. Rusya'nın iktisadiyatını mahvedir. Simvolları garibe mahsus olan Latin grafikasında. Z. Latin demeli elifbasıyla Z, Latin elifbasıyla V yani bu grafikte olan bir simvollar seçilir. Yani bunlar hamısı bu
şəxsin özünün primitiv düşüncəsi, bu müharibəyə bunun belə bir əyləncə kimi yanaşması, buna bir sadə elə bil ki, bu Sovet filmlərində ki, məsələn bir Sovet tankı gəlir, 100 Alman tankı onun qarşısından qaçır. Bu təxminən elə bil ki, müharibəni belə təsəvvür edirmiş ki, belə bu Rus tankları gələn kimi Ukrayna tankları, Avropa hamı geri çəkiləcək, hamı təslim olacaq, bu qalib gələcək. Nəticəyə fikir verin. Putin deyirdi ki, o Rus dilli xalqların orada sıxışdırılmasına qarşı çıxacaq və burada millətçiliyə qarşı çıxacaq. Ukrayna parlamentində Millətçi Sağ Partiyasından yalnız bir deputat var, o Tegnibokun partiyasından. Tegnibokun adını Lavrov bütün beynəlxalq tədbirlərdə çəkir. Deyir ki, Tegnibok orada millətçidir. Parlamentdə bir deputatla təmsil olunur. Halbuki Yanukovic'in dövründə həmin partiya parlamentə 10 deputatla təmsil olunurdu. Əgər milliyyətçiləşdirmək lazım idisa, elə Yanukovic'in dövründə bu partiyanın parlamentə təmsilçiliyi 10 dəfə çox idi. Əgər ümumiyyətlə cəmiyyətdə bir millətçilik varsa, bir anti-Rus, anti-digər millətlər əhval ruhiyyəsi orada üstünlük təşkil edirsə, necə ola bilər ki, o Sağ Millətçi Partiyasının nümayəndələri parlamenti 10 dəfə azalıbdır. Əgər rusların rus dilində danışmasına qadağa qoyulubsa, necə olmuşdu ki, açıq şəkildə Rusiyanı müdafiə edən siyasi partiya parlamentin ikinci partiyasıydı üzvlərinin sayına görə və Putinin qohumu daim deyək ki, Ukraynaya qarşı kampaniya aparan, Ukraynaya qoşun yeridən, Kırımı işğal edən, Luganskı, Donetski işğal edən Putinin qohumu Medvedçuk həmin partiyanın rəhbəridir, rəhbərlərindən biridir. Və həmin partiya parlamentdə sayına görə ikinci partiyadır. Nəticədə Putinin apardığı siyasət nəyə səbəb olub? Yəni, hansı nəticələri verib? Onun dediklərinin tam əks nəticələrini verib. İndi Ukraynada artıq Rusiya yönlü partiya yoxdur. Bu partiyalar əvvəl parlament fəaliyyətinə son qoyuldu. Ümumiyyətlə, indi bu partiyaların fəaliyyəti ləğv olunub. O cümlədən parlamentin ikinci partiyasının fəaliyyətinə ləğv edilib, qadağa qoyulub və Medvedçuk həbs edilib. Bu bir nəticə. Başqa bir nəticə. Luganskı, Donetski Ukraynadan ayırmaq xətti götürüb və bunları müstəqil dövlət kimi tanıyır. Orada milyonlar da seçici yaşayır və bu seçicilər Ukrayna parlamentinə Putinin qohumu olan partiyanı ikinci partiya eləmişdilər. İndi o seçicilər artıq yoxdur. Yəni Ukraynanın siyasətinə onlar təsir edə bilməzdir. Təsir etsələr də Ukraynanın xeyrinə, Ukraynanın nəfinə təsir edəcəklər. Rus dünyasını xilas etmək üçün gəlibdir Putin. Bunu bəyan edir. Elə rusların yaşadığı şəhərləri məhv elədi ki. Elə rusların çoxluq təşkil elədiyi şəhərlər və onların dominant olduğu şəhərlər Mariupol şəhəri idi, Donetsk idi, Lugansk idi, Xarikov idi. Yəni bu şəhərlər məhv oldu. Orada məhz rusların yaşadığı, rus dillilərin yaşadığı, yəni qərbi Ukraynalıların yox, şərqi Ukraynalıların yaşadığı ərazilər darmadağın oldu, məhv edildi, infrastruktur dağıldı, kommunikasiyalar dağıldı. Yəni, məhz rus dilli əhalinin Ukraynada müəyyən Ukrayna və rus xalqları arasında balans yaratmaq iddiasında olan bir toplumu Putin məhv edib sıradan çıxardı. Yəni, Putinin siyasəti bundan ibarətdir. Yəni, belə bir siyasətçini necə böyük siyasətçi adlandırmaq olur? Putinin taleyi həqiqətən çox mürəkkəb olacaq. Yəni, Rusiyada bu həqiqətləri dərk edən çoxsaylı adamlar var. Sadəcə olaraq, indi orada dəhşətli bir atmosfer mövcuddur. Zorakı aparat mövcuddur və represiyalar mövcuddur, represiya mühiti mövcuddur. Ona görə orada əhali küçələrə çıxa bilmir, danışa bilmir, mövqeyini bildirə bilmir, səsini çıxara bilmir. Ancaq minimum demokratik şərait yaranan kimi və Putinin mövqeyinin zəifləməsi Rusiya cəmiyyətinə tam aşkar olan kimi Rusiyada tamamilə başqa bir mənzərə yaranacaq. Yəni, əgər Putin bu müharibədən sağ çıxacaqsa, o, Haqa məhkəməsi qarşısında cavab verməli olacaq və ya başqa bir variant da ondan ibarətdir ki, Putini elə Rusiya cəmiyyəti, elə onun bəlkə də indi yaxın ətrafında olan adamlar siyasi səhnədən uzaqlaşdırıb məhv edəcəklər. Necə